hörmətli tədbir iştirakçıları. Bugün tədbirimiz Tovuz döyüşlərinin şəhidi, qəhrəmanımız Anar Novruzovun cənnətdəki ilk doğum günü 45 illik yubileyinə həsr olunur. Tədbiri başlamazdan əvvəl şəhidlərimiz, vətən müharibəsi şəhidləri, digər Azərbaycan şəhidləri, 20 yanvar şəhidlərini bir dəqiqəlik sükutla yad edir. Allah rəhmət eləsin. Anar Novruzov bildiyimiz kimi keçən il iyul ayında Tovuz döyüşlərində şəhid oldu. Anar Polad Həşimov və digər şəhidlərimiz qəhrəmanlıq göstərdilər və vətən müharibəsinin başlaması üçün gənclərimizdə, Azərbaycan övladlarında bir stimul yaratdılar. Onların qəhrəmanlığıdır ki, Azərbaycan ordusu, Ali Başkomandanın idarəçiliyi altında 30 ilə yaxın işğalda qalmış vətən torpağımızı yağı düşməndən azad elədilər. Bu günləri biz həm də sevinirik. Sevinirik ki, bizim torpaqlarımız azaddır. Düşmən tapdağından azad olunur. Anar Novruzov haqqında silsilə tədbirlər keçirilir. Masallı rayon Gənclər İdarəsinin Şahmat Məktəbinin birgə keçirdiyi şahmat turneri, Ərkivan Xeyriyyə Cəmiyyətinin keçirdiyi kişilər arasında şahmat turneri, şəhidimizin adını əbədiləşdirilmək üçün Masallı rayon Ərkivan qəsəbəsində ən böyük küçəyə şəhid Anar Novruzovun adı verildi. Dünən bu tədbir keçirildi və onun adına olan küçəyə lövhələr yerləşdirildi. Anar Novruzovun qəhrəmanının həyatı barəsində Akula ləqəbli kəşfiyyatçı filmi çəkilib. Onun haqqında kitab yazılıb. Bundan sonra da biz yaşadıqca onun qəhrəmanlığı dastana dönəcək, dillərdən dilə keçəcək. Burada iştirak edənlərin böyük qismi məktəblilərdir. Məktəblilərdə qəhrəmanlıq ruhu lap aşağı siniflərdə aşılanır. Onlar canlı qəhrəmanın vətənində, yurdunda yaşayırlar. Bu günləri onların da tədbirdə deməyə sözləri vardı, hazırladıqları kompozisiyalar vardı. İlk kompozisiyanı təqdim eləmək üçün Masallı rayon mədəniyyət idarəsinin xalq teatrına söz veririk. Anam adım, anam adım, balası gəl, dağlar dərəm. Gözləri gülər, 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 gülər. Dağlara deyəm, dağlara deyəm, çəkməsin bir dəyəm, dumanla tərdəm. Dözmərəm dərdən, dərdən, dərdən. Görəcəkli güllərimiz varmış a dünya. Şirin bir nağıl bilirdik səni. Sən demə açılmamış qıfıl bənd. Kövrək bir bayatıymışsan. Buharı qurum oldu, yandıqca qurum oldu, axı ellər içində bizə bu nə zülüm oldu.
2020. il. İyul ayının 14'ünde. Gel çarmanı öz atını Masallı rayonunun Erkivan kasabasına çapırdı. Bu çarmanın sarmanı elimizin, obamızın, rayonumuzun, Azerbaycanımızın kahramanlık simfoniyası yazan Mayor Anar Nevruzov idi. Mayor Anar Nevruzov öz kahramanlığını kanıyla, canıyla yazdı. Ruhun şad olsun kardeşim. Bugünleri biz seni ad günde gelmişik. Seni anırız. Senin arzuların bugün yerine getirildi. Senin elinde tuttuğun o üç renkli bayrağı Müzeffer Ali Başkomandan Cenab-ı İlham Aliyev'in emriyle Azerbaycan askeri senden kahramanlığı öğrenerek Şuşa torpağına sançtı. Şuşa torpağına sançtı. Ruhun şad olsun kardeşim. Karabağ azattı. Neçe ildir həsrətimdən qovrulurdum. Vətən sözü eşidəndə sanki göyə savrulurdum. Axı orada keçib uşaqlıqda keçən çağım. Ruhun şad olsun mayor anar. Qarabağım azad olub. Qarabağın ürəyidir gözəl Şuşan. Yeni adın mübarəkdir su qovuşan. Azad olub, azad olub Kəlbəcərim, ağır pəkli muğam düzüm. Ruhun şad olsun mayor anar. Qarabağım azad olub. Biz işğaldan azad etdik Cəbrayılı. Azərbaycan əskəridir düşmənlərinə zayılı. Həşimovun qisasını mübarizin qanın aldı. Ruhun şad olsun mayor anar. Qarabağım azad olub. Qarabağım azad olub. Ya vətən, ya kəfən deyib keçdi hücuma. Erməniyə qəbir qazdı mayor anar. Ən yüksək zirvəyə şəhid qanı ilə zəfər kəlməsini yazdı mayor anar. Dillərə düşdü o öz hünəri ilə. Qisasını aldı cəsarəti ilə. Tarix kitabına qızıl qanı ilə şanlı səhifəni yazdı mayor anar. Günəşdə göylərdə o parlayacaq. Sənən könüllərdə o yaşayacaq. Hər zaman, hər yerdə o anılacaq. Şəhidlik şərbəti içdi mayor anar. Şəhidlik şərbəti içdi mayor anar. Baxıb dünyanın bu gərdişinə dəli bir ağlama keçib könlümdən. Fələk rəvat verdi namərd işinə. Dəli bir ağlama keçib könlümdən. Torpaqda haqqı var, axan qanında. Bir mərdin qolları düşüb qoynunda. Müqəddəs şəhidlər xiyabanında. Dəli bir ağlama keçir könlümdən. Yanmadım ömrümdən keçən günlərə. Baxıb məzardakı solan günlərə. Söykəyib üzümü qərənfillərə. Dəli bir ağlama keçir könlümdən. Dəli bir ağlama keçir könlümdən. Bu şəhid bağlar qızın oğlundur. Ürəyim dərdlidir, sinəm bağlı. Üzü qibləyə dur, Allahı çağır. Sən ağlama, mən ağlayım qərənfil. Sən ağlama, mən ağlayım qərənfil. Əzizim ordu məni, qan töktün yordu məni. Qoy səni tanısınlar şəhid.
qara gəldi vaxtın zamanı. Ay Allah, yurdu dağlacaq, yurt dağdanır. Sən ağlama, mən ağlayım qərəmşir. Sən ağlama, mən ağlayım qərəmşir. Dərdimi necə deyim, vallah deyə bilmirəm. Danışdıqca yaralarımın qasmağı qopur. Qardaşım Anar yaşasaydı, bugün 44 yaşı tamam olardı. Yadovçu duran yerdə, torumu quran yerdə, əlin qurusun cəllad, qardaşımı vuran yerdə, arzu və istəkləri daş kitabələrə, granit daşlara hopan qardaşım, indi səndən bizə Nihatın və qızın Firuzən yadigar qalıb. Qardaşım, sənin ad gününü məzarının başında sənin qəbrini ziyarət edərək keçiririk. Sənin məzarın başında baş əyərək deyirəm. Qürur hissi keçirirəm ki, sənin kimi qəhrəman, şəhid mayor Anar Novruzovun bacısıyam. Ağrılar, acılar dəlir qəlbimi. Bütün aləm bilir mənim dərdimi. Mayor Anarı, igidi itirmişəm. Al qanından Gülüstan bitirmişəm. 22 il keşikdə ön cəbhədə, düşmənlə üz-üzə döyüşdü gündə. Döşəyi sərt torpaq, yastığı silah, daim kəmək olub Anarı Allah. İyul döyüşündə düşmən əli ilə, Anar şəhid oldu öz dəstəsi ilə. Gəlmədi, gətirdilər şəhid Anarı. Matəmə qərq eylədi Azərbaycanı. Matəmə qərq eylədi Azərbaycanı. Qanı ilə, canı ilə tarix yazan. Qanı bahasına torpağı alan. Adı tarixlərdə əbədi qalan Mayor Anar İgid qardaşım. Dedin ya ölüm, ya Qarabağ. Bir əlində silah, o birində bayraq. Dedin ya ölüm, ya Qarabağ. Vermədin düşmənə bir qarış torpaq. Dedin ya ölüm, ya Qarabağ. Qardaşların səninlə fəxr eyləsin. Anana deyinən qəm yeməsin. Düşmənə heç vaxt vermə aman, sənin qəhrəmanlığına yazıldı dastan. Dedin ya ölüm, ya Qarabağ. Dedin ya ölüm, ya Qarabağ. Gözün aydın olsun şəhid anası. Oğlunun qisası qalmadı sabaha. Müzəffər, məğlub edilməz ordumuz Şuşanı qaytardı Azərbaycana. Ağdamı qaytardı Azərbaycana. 30 ildir aşağı idi başımız, illər gəldi yaş üstünə yaşımız, tapdalandı neçə məzar daşımız. Gözün aydın olsun şəhid anası, oğlunun qisası qalmadı sabaha, müzəffər məğlub edilməz ordumuz Qubadlını qaytardı Azərbaycana, Zəncilanı qaytardı Azərbaycana. Şəhidlər ölməzdir, ruhları bizdə. Şəhidlər bu xalqın zəngin sərvəti. Bütün xalq ruhlara edir hörməti. Gözün aydın olsun şəhid anası. Müzəffər məğlub edilməz ordumuz Qarabağı qaytardı Azərbaycana. Qarabağı qaytardı Azərbaycana. Eşidirsən mi məni ey dünya? Eşidirsən məni ey dünya, mən Ərkivan qəsəbəsində şəhidlərin məzarını ziyarət edirəm. Eşid ey dünya, mənim igid nər qəhrəmanım dedi, Qarabağ Azərbaycandı. Göy Xəzərin quyununda, ey ulu yurdum, icazə ver öfüm mən,
torpağını, taşını, eşit ey doğma Azerbaycanım, analım, şehitlerim, uzetti başını, uzetti başını, uzetti başını. Masallı Rayon Mədəniyyət İdarəsinin Xalq Teatrı, rejissor Cəmaləddin Əliyev və kollektivi təşəkkür edirik. Bugün, bəli, Anar Novruzov tək deyil. Onun yanında qəhrəman qardaşları uyuyur. Vətən müharibəsinin qəhrəmanları, torpaqlarımızı yad düşməndən, yağı düşməndən azad edən qəhrəmanlar uyuyur onun yanında. Anar Novruzov haqqında çox danışmaq olar, çox söz demək olar. Rayon İcra Hakimiyyəti tərəfindən, İdman Gənclər İdarəsi tərəfindən şəhidimizin adına turnir keçirilmişdir, şahmat turniri. Sözü vermək istəyirəm Masallı İdman və Mədəniyyət İdarəsinin rəisi Camal Manafova. Qoy özü şahmatçılarımızı təqdim eləsin, keçirilən turnir barəsində danışsın. Əziz və hörmətli tədbir iştirakçıları, əvvəla hər birinizi salamlayıram. Hər bir gəncin vətənpərvər ruhda böyüməsindən ötürü rayonumuzda bir çox tədbirlər həyata keçirilir. Bunlardan da biri pandemiya qaydalarına nəzarət edərək Gənclər və İdman İdarəsi və Şahmat İdman Məktəbinin təşkilatçılığı ilə İyulun 13-14-də keçən Azərbaycan-Ermənistan dövlət sərhədinin Tovuz rayonu ərazisində gedən şiddətli döyüşlər zamanı ordumuzun şəhid olan mayoru Novruzov Anar Gülverdioğlunun anadan olmasının 45-ci il dövrümünə həsr olmuş yeniyetmə və gənclər arasında onlayn şahmat turniri keçirildi. Və iki gün keçən turnirdə bizim bu gənclərimiz mükafatlandırıldı bu günləri. Və hər birimiz borc olaraq bu günləri şəhid mayor Anar Novruzovun qəbri üstünə gələrək onu andıq. Allah rəhmət eləsin. Sağ olun. Şahmat turnirlərinin digəri də kişilər arasında keçirilmişdi. Onun da qalibi Ramiz Abdullah olmuşdu. Artıq onun birinci yerə çıxması ilə bağlı hədiyə verilib, o tədbir keçirilib. Digər şeir müsabiqəsi keçirilib Masallı rayonu üzrə və onların qalibləri vardı məktəblilər arasında. Onları təqdim eləmək üçün sözü verirəm Ərkivan Ərazi nümayəndəsi Sabiq Cahangirov. Şəhidlərin xatirəsinə həsr olunmuş şiir müsabiqəsində fəal iştirakına görə təltif olunanım var. Mən onların adlarını çağırdığınızda xahiş edirəm bir-bir yaxınlaşsınlar mənə. Masallı rayon Bədəlan kənd tam orta məktəbinin müəlliməsi Şahbal Uzuvam Məhbubə Mürsəl qızı. Şahbal Uzuvam Məhbubə Mürsəl qızı. Yenə Bədəlan kənd tam orta məktəbin 10-cu sinif şagirdi Şahbazadə İlqara Mahir qız. Bədəlan kənd tam orta məktəbin 4-cü sinif şagirdi Əkbərova Hafizə Habib qızı. Tamam, bravo. Cəfət Avarlı adına Əkvan Qəsəbə 1 nömrəli tam orta məktəbin Uşaq Gənclər Təşkilatının rəhbəri Bağırova Təranə Nağır qızı. Təşəkkür edirəm hamıza.
Bahır Ova Fatmeyi Zehra Rauf kızı, 10. sınıf şagirdi. Məhəmməd Əli İmaməli Həmidoğlu, 6. sınıf şagirdi. Əhədov Vaqif Mayısoğlu, 7. sınıf şagirdi. Əhmədova Züleyha Kazım kızı, 5. sınıf şagirdi. Əzizova Xədicə Emil kızı, 7. sınıf şagirdi. Talıbova Mədinə Seymur kızı, 7. sınıf şagirdi. Cəbrailova Qutuaba İntiqam kızı, 6. sınıf şagirdi. Mikailova Sevinç Nağı kızı, Elvan Bağırov adına Erşivan qəsədə 4 nömrəli tam orta məktəbin müəlliməsi. Qəhrəmanlıq insana evində, körpəliyindən başlayır. Valideynlərindən aldığı tərbiyədən başlayır. Daha sonra o məktəbdə aşılanır. İnsanı vətənpərvər böyüdən müəllimləri vardır. Anar Novruzov Cəfər Cabbarlı adına bir saylı qəsəbə orta məktəbində təhsil alır. Bugün həmin məktəbin şagirdləri şəhidimiz üçün kompozisiya hazırlayıblar. Gəlsinlər. Şəhidlik zirvəsinə ucaldın, Anar. Bəxş etdin bizlərə qələbəmizi. Sənsizlik olubdur yarına sirdaş. Yoxluğun üzübdür bizləri. Cənnətdəki doğum günün mübarək. Doğum gününü yad etməyə gəlmişik. Vətən oğlu, xalqımızın fəxrisən. Doğum gününü yad etməyə gəlmişik. Ərkivan torpağı cənnətə dönüb. Sən də o cənnətdə yatmısan, Anar. Cənnətdəki doğum günün mübarək, doğum gününü yad etməyə gəlmişik. Ey şəhidim, sən nur çilə cahana. İşıqlansın hər bir ev, hər bir oba. Anar salam deyir cənnət bağında. Ey ki, sizə əmanət vətən. Çox igidlər alışacaq çırağında, qəhrəmanlar yetişəcək ocağında. Yetişmisən həzlərin torpağında, başın üstə bayrağımız dalğalanar. Şəhid adın mübarəkdir, mayor Anar. Öz adını ürəklərə salmış idin, ölməmişdən qisasını almış idin. Sən çoxdan öz qələbəni çalmış idin. Vətən bilir, düşmansə bunu donar. Şəhid adın mübarəkdir, mayor Anar. Qəhrəmanlar qəhrəmanı doğan ana, qoy ağlar söyləməsin yana-yana. Təntənə ilə qayıdırsan Ərkivana, şəhid adın mübarəkdir, mayor Anar. Azərbaycan bir gün zəfər çalacaqdır. Qəhrəmanlar qisasını alacaqdır. Məzarın hər gün seyrə dalacaqdır. Övladların fəxarətlə səni anar. Şəhid adın mübarəkdir.
qardaş hardasan? Qardaşla hər yerdə öyünür bacı. Səni çağırıram qardaş hardasan? Qardaşsız bacılar ürəksiz olar. Arxasız, dayaqsız, dirəksiz olar. Özü öz gözündə gərəksiz olar. Səni çağırıram qardaş hardasan? Gəl bizi bu qəmin əlindən qurtar. Həsrətin, hicranın felindən qurtar. Ağlar gözümüzün selindən qurtar. Səni çağırıram qardaş hardasan? Sənsiz nalə çəkən ünüm üşüyür. Hayana üst tutsam yönüm üşüyür. Toyuna aldığım donum üşüyür. Səni çağırıram qardaş hardasan? Səni çağırıram qardaş hardasan? Sən getdin, gedəlik dağıldı dünyam. Elə bir əfsanə, dağıldı dünyam. Bir dəyirman kimi sovruldu dünyam. Fırlanmır baxtımın çarxı, hardasan? Hardasan təpənim, gücüm, dayağım? Gəmə köklənim bir sənsiz ürəyim. Hardasan? Ana Novruzovla birlikdə Tovuz döyüşlərində şəhid olan qəhrəmanımız, Azərbaycan Respublikasının milli qəhrəmanı Polad Həşimovun anası tədbirimizə gəlirdi. Hoş gəlibsiz ana. Qarşınızda baş əyirik. Şehit batısıyan gurbet ellerde, kardeş o sakını hal-
yollar. Ne kadar çetsen de çetilmez yollar. Gün gelir atılar, atılmaz yollar. Kardeş öz hakkını halal et bana. Bulutlar üstünde bakır reykeli. Niye danışmırsan tutulup dilin? Hakkın dergahına yetişir Ali. Kardeş öz hakkını halal et bana. Yecane tesellim şehadetindir. Vatan torpağına mehabbetindir. Hakkını halal et demek çetindir. Kardeş öz hakkını halal et mene. Kardeş öz hakkını halal et mene. Ben tüfek yerine getirdim şehir. Şehir tüfek olsun şehidim benim. Her eskerden şehit olabilmeyi. Cennet ürek olsun şehidim benim. Ey diri şehidim, ey diri salım, kanınla kızardı kara torpağım. Mezarın üstteki üç renkli bayrağım, sana mesaj olsun şehidim benim. Düşmenin salsa da zillete seni, mertliğin getirip şöhrete seni. Tanrı yolladı mı cennete seni, yerin ipek olsun şehidim benim. Yerin ipek olsun şehidim benim. Şehitler, bireyim doğuludur benim. Size kıyan eller yanıp çöz olsun. Acizdi gelemim sizden yazmağa. Size ne yazım ki layık söz olsun. Yine bir şehit kaderi, yine toprak silkelendi. Bir anan rengine mirası süçelendi. Ben anarım, ben poladım. Ben ilgarım, ben yaşarım. Bireyimde çörpem var, ben şehidim. Peki vatan sağ olsun. Sevin anam. Cennette bir oğlun var. Ana sil gözünü. Ben hele sağam. Şada bülbülüm. Nasında dağam. Sanma ki ölmüşem. Bitip ömrüm. Ben şehit olmuşam. Cennette varam. Mağrur ol. Mağrur ol. Eğilme. Oğlun gelibdi. At anam kolunu sarıl boynuma. Bağışta. Ayağa dura bilmirəm. Analar incimez, küsmez oğlunla. Aman da ağlayıp saçını yolma. Üzünü güldürüm alçak düşmeyin. Qarabağın dağlarında Qarabağ. Sinem üstə mermi izi yara var. Bir demirin yüzü məni öldürməz. İbadet et, gel cennetdə mənə bax. İbadet et, gel cennetdə mənə bax. Şehitler məsumdu, nurdu, zinətdi. Susmayan vicdandı, coşan qeyrətdi. Axı şehitlerin yeri cennetdi. Ona yas saxlama, şehid anası. Sevgini şehidin yaşına bağla. Ümidi kəbənin daşına bağla. Üç renkli bayrağı başına bağla. Sən qara bağlama, şehid anası. Şehid mezarları pirdi, ocaqdı. Vətən torpağında yanan çıraqdı. Şehidler ölmüyüb, diridir, sağdı. Ne olar ağlama, şehid anası. İlahi, bu qanun nə qəribədir? Bir ölüm min canı xilas eyliyər. Vətəni uğrunda can verənlərə yaradan cənnəti miras eyliyər. Hər kəsə bəyandı bu ki həmişə şəhiddən cənnətin qoxusu gəlir. Bu vətən gör necə laylay deyib ki, o qədər igidin yuxusu gəlib. Bu vətən gör necə laylay deyib ki, o qədər igidin yuxusu gəlib. Mübarək yurduma salam şəhidim. Nə gözəl bir adı daşıyırsan sən? Quranda ayə var, şəhidlər ölməz. Qəlblərdə əbədi yaşayırsan sən. Könüllü olaraq bir yolu seçdin. Ölməz qəhrəmanlar sırasındasan. Bu yolda canından, qanından keçdin. Sən də şəhidlərin arasındasan. Bu yolda ağamız Hüseyin gedib. Mübarək başından keçib şəhidim. Bu yolda Əbülfəz can fəda edib. Şəhidin şərbətini içib şəhidim. Bu yol mübariz təkseydin yolu. Şəhiddi yoludur, uludur bu yol. Əhməd tək, Fərid tək gedin yolu. Polat Həşimovun yoludur bu yol. Anar Novruzovun yoludur bu yol. Məzahir Ağayev bu yolu gedib. Səbuhi Həşimov canından keçib. Orxan Paşazadə can fəda edib. Torpağın uğrunda canından keçib.
Şehitlerdi torpağı vətəni diş qoruyan. Onların barəsində neler söylüyor Quran? Ölü demə şəhidə, Quran deyir diridir. Əbədi cənnət əhli, seyidlərdən biridir. Necə ki öz yurdunda siper oldu canı ilə, behiş tətirlənəcək şəhidlərin qanı ilə. Torpağın uğrunda əgər ki ölən olmaz, o torpaq çiçək atmaz, o torpaq vətən olmaz. Ey şəhidin anası, sən ey bəxtəvər qadın, qorxursan ki anasız qalar orada evladın, xoş oğlunun halına zəhrə ona can deyib. Həmən dillə Həsənə, Hüseynə laylay deyib. Zəhrə zamin dayanıb şəhidlər anasına, balası da əmanət Peyğəmbər balasına. Daha narahat olma, ey şəhidin anası, cənnətdədir övladın, yanında da ağası. Daha narahat olma, ey şəhidin anası, cənnətdədir övladın, yanında da ağası. Şəhidlər şərəf, qeyrət, ucalıq zirvəsidir. Şəhidlər tarixləşən istiqlal türbəsidir. Şəhidlər şimşək kimi buludlar saxlamazlar. Şəhidlər ölməzlər, ölməzə ağlamazlar. Şəhidlər vətəndaşı, yurdun vətəndaşıdır. Şəhidlər azadlığın uca heykəl daşıdır. Şəhidlər məmləkətin, xalqın qan yaddaşıdır. Şəhidlər ölməzlər, ölməzə ağlamazlar. Şəhidlər ana yurdu, tutdular candan baha. Şəhidlər yollar açdı, qaranlıqdan sabaha. Şəhidlər ölməz ruhla, gedir üzə Allaha. Şəhidlər gedən yolu, tufanlar bağlamazlar. Şəhidlər ölməzdilər, ölməzə ağlamazlar. Bizim üçün əzizdir hər qarış torpaq. Şuşaya sancıldı üçləncə bayraq. Ordumuz məhv etdi yağı düşməni. Bütün şəhidlərin ruhu şad olsun. Ey üzə maqamlı şəhidlərimiz! Ruhunuz şad olsun cənnətinizdə. Vətən üçün qandan keçdi şəhidlər. Əbədiyyən qəlbimizdə yaşarsınız. İnşallah duamız hazır olar. Ağam Hüseynə qonşu olarsınız. Ağam Hüseynə qonşu olarsınız. Masallı şəhər bir saylı orta məktəbinin birinci sinif şagirdi Dubayə Şirinova. Yaxınca qın. Şəhərini biləcək. Masallı rayon 3 saniye tam orta məktəbin birinci sinif şagirdi. Sizə şəhidlər haqqında şey təqdim edirəm. Bu cinayət günündə adına qurban. Bəs özün hardasan, evində yoxsan. Üzlərdə gülüş yox, susub qadanlar. Sənin ad günündə sən özün yoxsan. Hər yan səssizlikdir, hər yan kədər. Qaradaş üstündə yazılıb adın. Bu cinayət günündür, adına qurban. Allah bütün şəhidlərimizi rəhmət eləsin. Qaynar torpaqlarımızı qayıtmayan oğulların ruhu qarşısında baş əyirəm. Düşmənindən qorxmayıb sinə gəldi ateşlərə, bayram ucadara, şəhid oldu, vətən oldu. Övlaların gözü yaşı, qoydu, getdi, vətən oldu. Arısına tez qavuşdu, şəhid oldu, vətən oldu. 26 il qiymətini, çinində çirbəsini, ucadara zirbələrə, şəhid oldu, vətən oldu. Şərəf verən quru və ömür axsan qoldu. Masallıda, çıvanda, ata-baba torpağında dərf olundu, vətən oldu. Şəhidimiz İsmanar, xalq onun üçün gəbən yanar. Anar ölməz, daim yaşar, şəhid oldu, vətən oldu. Andına sadiq qaldı, zirvələrə uzaqdı. Neçə-neçə düşmənin canına lərzə saldı. Aldığı hər nəfəsdə vətənini qorudu. Rahat uyu şəhidim, sən qəhrəman oğulsan. Söz verilir şəhid mayorun əmisi Bəyverdi Novruzova. Önce
bütün Azərbaycan xalqının gözlədiyi məqam münasibəti ilə torpaqların azadlıq olunması münasibətinin hər bir zəminlərdir və bizim ulu şəhərlərin hər birinin müqəddəsliyini bərpa etmiş hesab edirik. Anar Novruzov sağ olsaydı, yəqin ki, bu günləri onun 45 yaşı tamam olardı və o qısa keçdiyi ömür yolunu kifayət qədər uğurla və mətinlə keçib. Vətənin, xalqın məqsədini öz şəxsi məqsədlərindən həmişə yuxarı tutub. Mən onun çox əhatəli şəkildə və həmişə mütəmadi şəkildə əlaqədə olmuşum. Və mənim onun xoşuna gələn bir daha yaxşı xüsusiyyətlərindən biri o idi ki, öz komandirini və o rəhmətli şəhid Polad, Polada qarşı böyük hörmət və onun əmrlərini icra etmək üçün fəxr ilə danışardı. Şəhidli zirvəsi o zirvədir, müqəddəs zirvədir və ondan yuxarı zirvə yoxdur, ola da bilməz. Bugün Azərbaycan torpaqları azaddır. Onlar bu günü görmədilər. Ancaq azadlıq toxumunu və qələbə toxumunu məhz səpilməsi onlardan, Qazaq döyüşlərindən başladı. Fürsətdən istifadə edib bugün bu məclisdə iştirak edən Polad müəllimin anasına mən minnətdarlığı bildirirəm. Və eyni zamanda tədbirin ərsiyə gəlməsində rayon icra hakimiyyətinin, rayon gənclər təşkilatının, mədəniyyət şöbəsinin, rayon icra hakimiyyətinin ərazi nümayəndəliyinin və kitabın ərsiyə gəlməsində yer müəllimin və burada iştirak edən adların çəkə bilmədiyim hər bir şəxsin minnətdarımı bildirirəm. Qoy ulu qələbəmiz əbədi olsun, dönməz olsun. Daim olsun. O şəhidlərin ruhu həmişə gül kimi bizim torpaqlarımıza bundan sonra köçülüb yaşasın, insanların hər biri üçün çiçək olsun. Məhz onların qələbəsidir. Məhz onların qoyduğu bu yoldur ki, biz bu günləri qalib bir ölkə kimi, qalib millət kimi, qalib dövlət kimi deyirik. Allah rəhmət eləsin. Hər birizə minnətdaram. Sağ olun. Tədbirdə iştirak edir Mübarizlər İctimai Birliyinin sədr müavini Azər müəllim. Azər müəllimə söz veririk. O da şəhidimizin haqqında kitabı yazıb. Salam, hörmətli tədbir iştirakçıları. Mən də Biləsuvar rayon Mübarizlər Cəmiyyəti adından Aran uşaqların, Sağlam Uşaqların İctimai Birliyi ilə birlikdə dərc etdiyimiz Qələbə Şəhidləri kitabını şəhid ailəmizə təqdim eləmək istəyirəm. Amma üzr istəyirəm, biraz həyəcanlıyam. Təqdimatımı istəyirəm. Anarın döyüş yoldaşı Polad Həşimovun zabiti olmuş Ruhit qardaşımız da buradadır. İstəyərdim o da öz çıxışını eləsin və birlikdə təqdim eləyək kitabları. Salam olsun masallı cəmaatına, salam olsun tədbir iştirakçılarına. Mən sözümü məhrum şairimiz Fəlil Rza Ulutürkün bir şeiri ilə başlamaq istəyirəm. Azadlığı istəmirəm, zərrə zərrə, qram qram, qolumdakı zəncirləri qram gərək, qram qram. Azadlığı istəmirəm, bir həb kimi, dərman kimi, istəyirəm, səma kimi, dərya kimi, ümman kimi. Çəkil, çəkil, ey qəsbkar, mən bu yurdun gürsəsiyəm. Gərək deyil, sısqa bulaq, mən ummanlar təşnəsiyəm. Burada yatan şəhid qardaşlarımız, başda generalımız, paşamız Polad Həşimov olmaqla, Allah onlara qəni-qəni rəhmət eləsin. İyul şəhidləri bu müharibəni, qələbə müharibəsini, zəfər müharibəsini ilk qılcımlarını qoydular. Atəşini yandırdılar. Burada yatan şəhidlərimizə Allahdan rəhmət diləyirəm. Bütün şəhidlərimizə Allah rəhmət eləsin. Anar qardaşımız Azərbaycana bir nəfər gəldi. Akula kimi gəldi. Akula kimi xidmət elədi və akula kimi şəhid oldu. Üzr istəyirəm. Adamı qəhər boğur, danışmaq olmur. Azər qardaşımızı dediyi kimi kitabımızı təqdim eləmək istəyirik. Birini cənab generalımızın anasına təqdim eləyəcəyik. Birini də Anar Novruzovun ailəsinə təqdim edəcəyik. Əllərinizdən öpürük Samayana. Allah sizləri var eləsin. Allah bütün şəhid ailələrinin
balalarını, övladlarını, hanımlarını var eləsin. Allah prezidentimizə can sağlığı versin ki, bu qələbəni, bu şərəfi, bu zəfəri bizə qismət elədi. Var olasınız. Sağ olun, çok sağ olun. Təşəkkür edirik, var olun. Şəhid mayor Anar Novruzov haqqında Akula ləqəbli kəşfiyyatçı kitabı işıq üzü görüb. Bugün həm də o kitabın təqdimat mərasimidir. Kitabın müəllifi Güləmail xanım tədbirimizdə üzürlü səbəblərdən iştirak eləyə bilmir. Kitabın redaktoru tanınmış jurnalist Tahir Əyyar Tahirov tədbirdə iştirak eləyir, sözü ona veririk. Tədbirə gələn qonaqları salamlayıram. Ələxüsus paşamız Polad Həşimovun anasını salamlayıram. Qardaşı da buradadır, salamlayıram. Allah eləsin, şad günlərə gələsiniz. Elə bugün də şad gündür. Yəni biz bugünləri anarsız, anarın 45 yaşını qeyd edirik. Amma anar 44 yaşını, 44 günlük müharibə ilə qeyd elədi, özlə-öz. Şücaəti ilə. Bu günləri biz təksə anarıyıq. General Polad Həşimov, Polkovnik İlqar Mirzəyevi, Mayor Namiq Əhmədov, Mayor Anar Novruzov və onlarla bərabər şəhid olan digər Azərbaycan əsgərlərini iftiharla yad edirik. Hamısının qarşısında baş əyirik. Şəhidlik zirvəsi, ulu zirvədir. İnsan bu dünyada əməlləri ilə fikirləşir ki, görəsən mən əməllərimə görə o dünyada cənnətə düşəcəm, yoxsa obrusuna, amma bunların yeri nəqdindəndir. Nəqdi, yəni cənnət deyirlər. Şəhidlik zirvəsi, şəhidin ailəsi, iftihar olması, baş ucalığıdır. Yəni bir insanın, bir vətəndaşın ki, qarşısında ölkənin ali rəhbəri, prezidenti, ulu öndərimizi Heydər Əliyevdən bu yana İlham Əliyev də deyir, mən şəhid ailələrin qarşısında baş əyirəm. Prezident hər yəni məqamdan ötürü baş əyəndə öyr. Biz bayrağına baş əyir, himninə bir də şəhid ailəsinə. Böyük zirvədir, anarın, anarlar, toladlar, dövrümüzün gözəl tacirləri oldular. Gözəl alver edənlər olar, biraz məcazi desək, yəni elə bir alver edənlər ki, canların satıb vətəni aldılar. Bu alveri hər oğul bacarmaz. Onlar, bəli, bir əbədiyyət mahnısı yazdılar, bir əbədiyyət nəğməsi qoşdular, o mahnı həmişə bizim qəlbimizdə olacaq. Kitabın başdan ayağa bütün xatirələrlə doludur, mən onsuz da kitabı oxuya-oxuya köyrəlmişəm. Nəvəm iyulun 7-sində əsgər yola saldı. Mənim nəvəm Firuzə ilə bir sinifdə rəfiqədir. Dedi, baba, mən Vüsalı tapşıraram Firuzəyə, Firuzə də tapşırar atasına. Uşaq 5 gündür getmişdi, müharibə başladı. 7-ci gün isə anar gəldi. Yəni, qismət olmadı. Amma nəvəm topçu kimi Füzulidən başlayıb gedib Qubatlıda dayandı. Anarın qisasını aldı. 28 illik, 30 illik ləkəni üstümüzdən götürdülər. Azərbaycan əsgərinə eşq olsun. Bu ləkə elə gedəcəkdi bizlə. Anarlar sildi bu ləkəni. Anarların qarşısında yenə də baş əyirəm. Qələbə günün mübarək, əziz qardaşım. Çox sağ olun. Təşəkkür edirəm. Masallıda vətən müharibəsi qəhrəmanlarından həsr olunmuş kitab yazılır indi. Həmin kitabın müəllifi, yazıcı, publisist Nürəddin Ədiloğlu tədbirimizdə iştirak edir. Nürəddin müəllimə söz verirəm. Çox sağ olun, təşəkkür edirəm. Mən bugün bu müqəddəs məkanda, dayananda, ayaqdan baxıram, məktəbli uşaqlarım, bu vətənpərvərlik mövzusunda şeirlərini dinləyirik. Nə qədər desələr də
biz onlardan dinlemeye hazır idik. Bu mezarlara bakıram bayağıdan. Bir defa Sabir Rüstan Xan'ın çıxış eləyəndi masalda dedi bilmirəm mezaristanlığı gözəl demək olar ya yox. Amma mənə elə gəlir dünyanın ən gözəl qəbristanlığı masallıdadır. Söhbət Furqana bənzəyən bizim Təpə qəbristanlığından gedirdi. Bayağıdan mən də baxıram bu qəbristanlığa. Deyirəm Azərbaycanın, Ərçivanın, masallının ən gözəl qəbristanlığı bu məkanda yerləşir. Çünki burada 20-ci əsrin məşhur seyidi Seyid Sadıq Ağa uyuyur. Və təkcə buna görə gözəl məkan deyil bura, cənnət məkan deyil bura. Həm də burada bizim 2020-ci ilin vətən müharibəsində və vətən müharibəsinin təməlin qoyan, qələbəmizin təməlin qoyan Tovuz müharibəsinin iştirakçısı Anar Novruzov başda olmaqla vətən müharibəsinin digər iştirakçıları uyudur. Allah onları rəhmət eləsin qəni-qəni. Mən də ənənəni pozmayaraq həmkarım Əyyar müəllim kimi Polat Həşmovun anası buradadır. Bütün anaların, şəhid analarının qarşısında baş əyirik. Çıxışımı bu məntiqlə deyirəm ki, dərd içini doğrasa da mərd gəzən şəhid anası yerin, göyün ağrısıdır sən özən şəhid anası. Bizim bir təsəllimiz elə qələbəmizdir. Həm anaların, həm şəhid qardaşlarının və bizim hərdən mən anar haqqında ilk dəfə İstihar qəzisində yazı yazanda qeyri-ixtiyarı, mən bura gəlmişdim, qıb mərasimində də iştirak elədim. Belə misra gəldi, deyə səngərdəki yerimə güllə dəyməz bir daha. Bu yerdə olanlardan danışmışam Allaha. Nə qədər belə kitablar yazılsa da biz onların səngərdə gördüklərinin, müharibədə nə çəkdiklərinin, nələr yaratdıqlarının, nələri şahid olduğunu biz onlar qədər bilməliyik. Amma bizə də Allah Taala belə bir imkan verir ki, onların qismən də olsa xəcalətindən çıxaq, onlar haqqında kitab yazaq, kitab yaradaq. Mən bir daha burada olanlara, burada iştirak edənlərə, masallıya gələn bu ziyarət, bu müqəddəs məkana ziyarətə gələnlərin təşəkkürümü bildirirəm. Həm də masallı cəmatına, bayaqları bir də tanımadığım bir qardaşım məndən arxada dayanıb, hiss olunur ki, qonaqdır, deyir, eşq olsun masallı cəmatına, eşq olsun Ərçivan kəndinə ki, bu cürə şəhidlərini dəyərləndirə bilirlər, qiymətləndirə bilirlər. Allah onları rəhmət eləsin. Mən də bayaqları Cəfər müəllim mənim təqdim elədi, çox sağ olsun. Mənim də bu şəhid haqqında yazım, Ekiş Zəvvarları adında mən təqdim eləmişəm, bu Təbrizə nəşr olunur. Biri də burada bayaq Arzu xanımı da gördüm, Allah canın salamat eləsin, ona da can sağlığı arzu edirəm. Məsallının Cəfakiş xanımlarından biridir. Birinin adı müharibənin qan izlədiyim, digər isə masallı qəhrəmanlarına şəhid olmuş yazıdır. Onun adı şəhidlik manifesti olacaq inşallah. Orada 52 masalda uyuyan şəhidimiz, 11 isə masaldan kənarda. Yəni, Sumqayıtda da var, Fəxri Xiyabanda da 3 şəhidimiz var və digər yerlərdə. Hətta Beyləqanın qəhrəmanlar kəndi məzarısından, masaldan olan şəhidimiz uyuyur. Bunun da təşəbbüsü bizim deputatımız Məşhur Məmmədovdur. Bu cürə masallı şəhidlərinin dəyər verən, onları qiymətləndirən hər kəsə minnətdarlığımı bildirirəm və bu tədbirin iştirakçısı olduğuma görə şəxsən qurur duyuram. Qurur duyuram ki, bu günləri məhz mən Anar Novruzov kimi bir şəxsiyyətin, cənnət məkan, cənnətin ziyarətçisinin qarşısında dayanıb bu çıxışımı edirəm. Hamıza minnətdarım, çox sağ olun. Təşəkkür edirəm, rəhmət edirəm. Vətən müharibəsinin qaziləri iştirak edir tədbirimizdə. Mən qazilərin hamısını dəvət edirəm, yaxınlaşın. Qeyd eləmək istəyirəm ki, şəhid mayorumuzun bacısı qızları, onlar da hərbiçidirlər. Onlar artıq işğaldan azad olunmuş Qarabağ torpağından, hər bir rayonumuzdan bir ovuz torpaq göndəriblər bizim şəhidin bacısı qızlarında hərbiçilərdədirlər. Xahiş edirəm, yaxınlaşın. Və təntənəli olaraq sonda həmin torpaq şəhidimizin məzarının üstünə səpiləcəkdir.
Qoy rahat uyusun Anar Novruzov. İşğaldan azad olundu Azərbaycan torpaqları, Qarabağ torpağı. Hörmətli bizim cənab mayorumuzun və digər şəhidlərimizin də bax elə bu toplaşdığımız bu günləri cənnətdə ilk ad gününü qeyd edən cənab mayorumuz Anar Novruzovun bağlım günündə mən deyirəm ki, Azərbaycan şəhidləri heç zaman ölmür. Şəhidlər ölmür, onların ömrü dünya qədərdir. Şəhidlər elimizə, obamıza nur çiləyən bir mayaqdır. Bu günlər bax, bu gənclərimiz, digər gənclərimiz, Azərbaycanımızın bütövlüyü bunda, istər birinci Qarabağ, istər ikinci Qarabağ, İyul döyüşlərində, Tovuz döyüşlərində, Afrel döyüşlərində şəhid olan əskərlərimizin ruhu şad olsun. Və bu günlər bizim üçün çox gürür verici bir andı ki, bu gözəl, varlı, bərəkətli, masallı torpağında bizim cənab generalımızın ağ beçəyimiz, anamız, çox hörmətli Polat Həşimovun anası burada iştirak edir. Onun da qarşısında baş əyirik. Bütün anaların qarşısında baş əyirik. Arzu edirik ki, heç zaman bizim analarımız qəm üstə görməsinlər. Oğullar dönsün cəbhədən, qız gəlin gülsün fərəhdən. Analar görməsin qəmi, çiçəklənsin ay dostlar, çiçəklənsin qarşılayan baharı. Biz həmişə Azərbaycanımızda xoş günlər, qəm qüssəsiz günlər, yaxşı günlər görə inşallah. Və əskərlərimizin bəlkə də çoxları gənclər, subaydılar. Allah Allah qismət eləsin, xeyir işlərdə iştirak edək. Qarabağımızda, Ağdamda, Şuşada, Laçında, Zəngəndə, bütün torpaqlarımızda həmişə toylu, qüsatlı günlərdə iştirak edək. Bir daha bütün şəhidlərimizin Allah rəhmət eləsin, ruhları şad olsun. Çox sağ olun ki, şəhidimizə, şəhidlərimizə bu cür dəyər verirsiniz. Bəli, şəhidlərimiz evdən yox, eldən gedib. Onları yaşatmaq elinin, obasının borcudur, məktəblilərin borcudur. Mən forma geyinmiş qazi qardaşlarıma, hərbici qardaşlarımın da qarşısında baş əyirəm. Əziz qardaşlarım, sizin sayənizdə bugünkü gündə torpaqlarımız işğaldan azad olunub. Bizim gözümüzün qarşısında hərbici yoldaşlarımız var idi ki, iki doğullarımız şəhid oldu. Bugünkü günə biz hər birinin qapısını gedib açıb, onların ailələrin yad edirik, evladların yad edirik. Sizə də bizim canımız qurbanız, biz bacılarımızın canı qurbanız sizə arxa cəbhədə. Bunu bilin ki, hər bir ana, hər bir bacı siz döyüşdə olanda duaların sizdən əski eləmədi. Sizin Allah qorudu, siz də qaldınız. Siz ruhdan düşməyin ki, qazisiz. Siz bizim göz bəbəyimizsiniz. Sizin sayənizdə analarınız, bacılarınız, körpələriniz azad torpaqlarımızın üstündə rahat gəzəcək. Anar kimi, General Polat Həşimov kimi, Mübariz kimi, Cəbrail kimi yüzlərlə oğlanlarımızın adını saya bilərik bu günlərdə. Hər birisinin qarşısında baş əyirik. Vaxt baxımından adlarını saya bilmirik, ancaq onlar bizim hər an qəlbimizdə, ürəyimizdə yaşayır. Mənim əziz qardaşlarım, mən bu azad işğaldan azad olmuş torpağı sizsiz anarın qəbrinin ətrafına yəni səpə bilməzdim. Çünki bu torpaqların alınmasında sizin böyük rolunuz, əməyiniz olub. Çox sağ olun. Anavızın, atavızın çörəyi, anavızın südü sizə halal olsun. Nə qədər ki bu torpaqlarda sizin kimi qəhrəman oğullar var, heç bir düşmən, heç bir yağı Azərbaycan torpağına addım da ata bilməyəcək. Sizin kimi oğullarla fəxr edirik. Anarın bir sözü var idi, vətən mənə oğul desə nə dərdim, mamur olub qayasında bitərdim. Anar bugünkü gündə bu torpağa qarışıb əbədi torpağın qoynunda yatdı. Mən baş əyirəm şəhidlərimizin qarşısında, ruhu qarşısında. Onların ruhu hər bir an işğal olunmuş azadları, torpaqlarımızın azadlığında iştirak elədi və sizlər də bu rolda, yəni bu işğalın azad olunmasında böyük rol oynadınız. Minnətdaram sizə. Bu tədbirin də təşkil olunmasında hər birimizə təşəkkür bildirirəm, minnətdarlığımı bildirirəm. Öz ailəmiz adından, indi bəzi səbəblərdən xaricdə yaşayan qohumlarımız var, gələ bilmirlər. Onların adından sizə təşəkkürümüzü bildiririk ki, deməli siz oğulları yaddan çıxartmırsınız, heç bir vaxtda çıxartmayan. Anarın biz doğum günün təbrik eləyəndə, o sevmirdi doğum günün təbrik eləməkdə.
Ancak bugünkü günde gör ne kadar insan, onu sevenler, o demek değil tedbir tek burada geçirdiler. En sayılı çok bir hərbi hisselerde bu tedbirler bugünkü günde geçirilir. Bizi de buraya getiren kardeşimiz İlhan kardeşimize, generalımız Polat Həşimovun anası, o demek değil ki, onların anara büyük hürmeti var idi. Anarın sadeliğine, anarın insanlığına, anarın vətənpərvərliğine onların büyük hürmeti var idi. Ve o istekte onları bugünkü günde buraya getirdi. Minnettarlığımı bildirir haber verir bize. Merhaba. Qarabağdan getirilen torpaq qazilərimizin iştirakçılarıyla şəhidimizin məzarı üstünə səpilir. Şəhidimizin övladı Nihat Novruzov. Ağdam, Qaçın, Zəngilan, Şuşa işğaldan azad edilmiş digər Azərbaycan torpaqlarından gətirilən müqəddəs torpaq. Rahat uyu, Mayor Anar Novruzov. Rahat uyu, Azərbaycan qəhrəmanları. Tədbirimizdə gözəl Şuşamızı işğaldan azad eləyən xüsusi təyinatların əskər və zabitləri iştirak edir. Bəzi səbəblərdən onları göstərmək icazəmiz yoxdur, onların çıxışına icazəmiz yoxdur, amma onlar da buradadırlar, bizim aramızdadırlar, ziyarətinə gəliblər qəhrəman qardaşlarının. Alqışlayırıq onları. Çıxış üçün söz verilir şəhidin bacısı qızı Könül xanım Qəmbərova. Salam, hər birinizi salamlayıram. Tədbirimiz yekunlaşır. Mən bildirirəm ki, qəhrəmanımız Anar Novruzovun 45 illik yubileyinə həsr olunmuş Akulla ləqəbli qəhrəman filmi çəkilmişdir. Filmin ərsəyə gəlməsində Regional Hüquq İqtisadi Marifləndirmə İctimai Birliyinin sədri Arzu xanım Bağırova, şəhidimizin qardaşı Novruzov Sucəddin və Masallının Səsi Azad Media Qurumunun rəhbəri Mərhəmət Lələyevin təşəbbüsü vardır. Filmdə şəhidin ailə üzvləri, yaxınları, sirdaşları, dostları, millət vəkilləri, tanınmış ziyalılar, ictimai xadimlər onun haqqında xoş xatirələrini danışır, şəhidlik məqamının ucalığından söz açırlar. Filmin rejissoru və senari müəllifi Mərhəmət Lələyev, operator və montaj rejissoru Nurşad Bayramov, fotoqrafı Rəşət Fərəcovdur. Hər birinizə təşəkkür edirəm. Tədbir iştirakçıları, şəhid mayorumuz haqqında çəkilən filmin təqdimatına dəvət edirik hər birinizi.